izləyicilərimizin Premier Liqası 5-ci turun həyəcanı. Biz isə artıq vaxt itirmədən start heyətlərinə keçid ala bilərik. Şamaxı komandasında kapitan 1 Ricardo Fernandez, Şeydayev komandanın kapitanı 13 Emil Səfərov, 6 Rafael Guzzo, 99 Ervin Kofi, 23 nə olur, amma ümid edirəm ki, qardaşım ərzində bu cür hallarla rastlaşmalarıq. Hər iki tərəfə uğurlar arzulayıram. Vasus üçün Mustafa Kemal şərh edəcək. Mikes, topa keçirdi, irəlidə bir layiq pulsu var, sağ tərəfdən dəstək. Mikesə, amma tələsdi burada. Qapı qarşısına ötürmə, Dembo Darbo, Darbo, Fernandez. Brian Xətən topu oyuna daxil edəcək. Kantariya, Şamak hücumu təhlükəli ola bilər. Kantariya sürətlidir. Ötürməsi Konate bıraktı burada. Dərhal Mustafa Sek təhlükəni uzaqlaşdırır. Kantariya isə darır komanda yoldaşlarını. Lebondan oynadı. Lebondan ötürmə Mustafa Sek. Ondan qapı önünə. Zərbə edirmək olar. Zərbə gəlir. Blok. Əl ötürmə verdi burada. Fikir verin. Ötürməyə baxın. Gülən Lebondan. Martin Levinger ötürmə quzuda qapı önünə zərbə edənə tapılmadı. İkinci can Robert Bauer Şeydayev. Hakim etiraz var, əlindən oynadı, ayrı hücum davam edir. Daha bir həmlə Darbo Fernandez. Sə bir qədər də belə qayıtsaq, bax bu episod əlindən oynadı, ayrı etiraz oldu. Neç futbolsan amma burada əlindən oynadan düşünürəm ki, söhbət gedə bilməzdi. Yerli ötürmə keçmədi. Blok Emil Səfərovla hücum davam edir. Kantariya. Kantariya! Robert Bauer. Rəfədə Basov. Fərqli qərar qəbul etdi. Rafael ondan qapı önünə. Top qapıda aralı keçir. Belaydı Pusi ilə. Ola yaxın oldular, Məhərəmlinin ötürməsinin qapısı qarşısında. Şamaxı Bulsanın sahib 5-di ötürmə. Zərbə Bakıçı alınmadı. Adil Nağıyev uzaqlaşdırır Bauer. Rafael Məhərəmli. Daha doğrusu 2 Muradov qapı qarşısında Konate. Sürəm ki, hazırda Zakirə mövzusu ola bilər. 2 sənə sollarında və 2-ci sənə əvvəlində ştok. Demək olar ki, meydanda görmürük. Konate, Konate bir hərəkətinlə az qaldı ki, Azər Salahlının keçişini amma alınmadı. Hücum davam edir. Mikes, Mikes yoxlayır şansını. Firmir Əliyə, Ramil Şeydayev, Radenovic ona qarşı mübarizə aparır. Ramil ayaq saxladı, pauza verdi, yerlə ötürmə Ramil də burada. Abbasov uzaqlaşdırır, qayda topu zərbə, qapıçı. Bugün rəqib qapıçı keçilməz idi, bax burada da. Azər Əliyev. Bir başa zərbə indirdi, amma uçu. Əla çıxış eləyir. Ötürmə. İki Muradov önündə Ervin Kofi. İlkin Fərdi Reydi ötürməsi. Mikes əla çevrildi. Leroy Mikes. Baxıraq. Burada iki Muradov yaxşı oynadı. Ötürməsi yaxşı idi. Mikes əla sıyrıldı rəqibindən. Ardından gələn zərbə. Bir qədər yubandı. Ayaq saxladı. Mikes özü məsuliyyət üzərinə götürür. Mikes top qapıda aralı keçir. Ötürməsi Rəhman Acıyev. Rəhmandan birbaşa zərbə. Azər Əliyev var. Leroy Mikes. Leroy Mikes. Komate. Emin. Emin Zamanov. Rıza Zəfərov yerindədir. Emin Mahmudov. Emindən qapı qarşısına Kilian Lebon, Lebon bir yerdə sağına çəkdi, ötürmə verdi, alınmadı, qaydan topa zərbə, yenə də Fernandez, Ricardo Fernandez. Neftçi futbolcularını qorxulu yuxusuna çevirilib bu qarşılaşmada bu dəqiqəyə qədər. Demo Darbo topla, Darbo ayaq saxladı, yer ötürməsi əl alındı, Rami Şeydayev neyi qaçırdı, neyi vura bilmədi. Fikir verin, ötürmə ideal alındı, ötürmə əl, ötürməyə söz yox. Burada. Emin. Ötürməsi Lebon. Lebon öndə bir rəqib var. Kilian Lebon. İrəlilədi. Ötürmə verməyəm. Azal tapdı. Emin Mahmudov. Darbo. Darbo. Top qapıdan keçmədi. Hətta bu dəfə Ricardo Fernandez də
Emin Mahmudov, Rəhman Aciyev, sağda Kofi var. Rəhman başını qaldırdı, özü zərbə indirir. Rəhman! Top qapıdan keçmədi. Rəhman amma bu dəfə dəqiqliyi çatmadı. Yox idi toxunuşda Fernandeşdən. Xalların sayını 4-ə, Şamaxı isə 5-ə çatdıracaq bu gedişlə. Və bitdi. Şamaxı Neftçi maçı 5-ci turu. Növbəti görüşü Şamaxı şəhər stadionunda yekunlaşır Şamaxı komandası.